Sabahın xeyir Azərbaycan, sabahın xeyir səhər çağı tamaşaçıları, xoş gördük hər birinizi bu əlamətdar gündə. Bugün Azərbaycan, müasir Azərbaycan dövlətinin qurucusu, yaradıcısı, ümummilli lider Heydər Əliyevin doğum günüdür. Bugün önəmli bir tarixdir bütün Azərbaycan xalqı üçün və biz bu tarixi gündə çalışacağıq ki, ümummilli lider Heydər Əliyevin mədəniyyətimizə, incəsənətimizə və ümumiyyətlə Azərbaycan tarixindəki rolundan danışaq. Sabahınız xeyir olsun, əziz tamaşaçılarımız. 10 may tarixini yaşayırıq və bugün Azərbaycan xalqının qəlbində günü xüsusi yeri var deyərdim. Bu günü xüsusi bir qürurla qeyd edir Azərbaycan xalqı və təbii ki, Azərbaycanın banisi deyərdim, Azərbaycan dövlətinin xilaskar oğlu Öndər Heydər Əliyevin Azərbaycana verdiyi töhfələrdən, bütün sahələrə verdiyi töhfələrdən danışacağıq. Qonaqlarımız olacaq, istər mətbuat olsun, istər mədəniyyət sahəsi olsun və digər sahələrdə həmçinin. Bəli, elə beləcə istəyirik ki, ilk materialımızı sizə təqdim edək. Burada Ulu Öndərin təbii ki, həyat və yaradıcılığı Azərbaycan tarixinə müxtəlif dövrlərdə təbii ki, göstərdiyi xidmətlə bağlı məlumatları da diqqətinizə çatdıracaq. Hər bir xalqın milli azadlığa və dövlət müstəqilliyinə qovuşması üçün 3 mühüm şərt: tarixi şans, milli iradə və liderə malik olması vacibdir. Bu baxımdan biz özümüzü çox şanslı hesab edə bilərik. Çünki Azərbaycan xalqının taleyinə Ulu Öndər Heydər Əliyev kimi bir şəxsiyyətin adı yazılıb. Bugünkü azad və müstəqil Azərbaycanın təməlində onun əsasını qoyduğu azadlıq və müstəqillik ideologiyası dayanır. Onun əldə olunması, demokratik Azərbaycan dövlətinin qurulması, möhkəmləndirilməsi, tarixi şəxsiyyət olan ümummilli lider Heydər Əliyev fenomeninin varlığı ilə bağlıdır. Hazırda Azərbaycanı idarə edə biləcək yeganə şəxsiyyət Heydər Əliyevdir. İfadəsi də 1990-cı illərdə dünya siyasətçiləri tərəfindən məhz onun üçün deyilib. Hər bir insan üçün milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Müstəqil Azərbaycan dövlətinin əsas ideyası azərbaycançılıqdır. Hər bir azərbaycanlı öz milli mənsubiyyətinə görə qürur hissi keçirməlidir. Və biz azərbaycançılığı, Azərbaycan dilini, mədəniyyətini, milli mənəvi dəyərlərini, adət-ənənələrini yaşatmalıyıq deyən Heydər Əliyev dühası azərbaycançılığı milli ideologiyaya çevirməklə cəmiyyətin həmrəylik və bütövlüyünə, mənəvi birliyinə nail olub. Məhz bu birliyin, həmrəyliyin nəticəsində Azərbaycan xalqı tarixi zəfərə imza atdı. Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı, Ali Başkomandan İlham Əliyevin ətrafında bir yumruq kimi birləşən xalq öz torpaqlarını azad etdi. Heydər Əliyevin vəsiyyəti yerinə yetdi. Qarabağ azaddır. Qarabağ Azərbaycandır. Təbii ki, Ulu Öndər tərəfindən aparılan bu siyasət bugün də davam etməkdədir. İstər mədəniyyət işçilərinə, istər televiziya işçilərinə, kütləvi informasiya vasitələrinin nümayəndələrinə bu diqqət və qayğını biz bugün də görürük, bunu yaşayırıq. Bəli, məhz xüsusilə mədəniyyətimizdə aparılan islahatlar, yeniliklər, məhz bu siyasətin təməli Ulu Öndər tərəfindən qoyulmuşdu. Bugün də mədəniyyət sahəsində çalışan insanlara, fəaliyyət göstərən sənətkarlara verilən qiymətlər var və bu qiymətlər sırasında xüsusilə prezident mükafatına, prezident təqaüdünə layiq görülmüş bizim sənətçilərimizi ürəkdən təbrik edirik və istəyirik ki, bu barədə ətraflı məlumat verək. Prezident İlham Əliyev Azərbaycan mədəniyyət xadimlərinə Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdünün verilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, Azərbaycan mədəniyyətinin inkişafında xidmətlərinə görə 7 nəfər mədəniyyət xadiminə Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdü verilib. Eldarov Ömər Həsənoğlu, Əliyeva Böyükxanım Həsənbala qızı, Həşimzadə Xanlar Allahverdioğlu, İsrafilov Fərhad Ramazanoğlu,
Məlikov Aqil, Qədəş Balıoğlu, Məmmədəliyeva Sevda, Yusuf qızı, Mustafayeva Laləzar, Bəşir qızı. Bir daha təbrik edirik. Eyni zamanda prezident mükafatına qeyd elədiyimiz kimi layiq görülən sənətçilərimiz də var. İstəyirik ki, bu barədə də məlumatı qeyd eləyək. Prezident İlham Əliyev incəsənət xadimlərinə Azərbaycan Respublikası prezidentinin mükafatlarının verilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, səhnə fəaliyyəti ilə bağlı 150 nəfər aparıcı incəsənət xadiminə Azərbaycan Respublikası prezidentinin mükafatları verilib. Bir daha təbrik edirik mükafat alan, təqaüd alan bütün sənət sahəsində çalışan insanları. Doğrudan da bu, sənət aləminə, sənətçilərimizə olan böyük qayğıdır, diqqətdir, stimuldur. Bəli, və qeyd edək ki, Ulu Öndər Heydər Əliyev böyük fenomen şəxsiyyət, təbii ki, gənclərə böyük ümid bəsləyirdi, onları bütün istiqamətlərdə dəstəkləyirdi, onların təhsilli olmasını mütləq vurğulurdu və qeyd edirdi ki, Azərbaycanın gələcəyi gənclərin əlindədir. Əslində, bugünkü reallıq da bunu göstərir ki, məhz Azərbaycanda hakimiyyətdə olduğu dövrdə, Azərbaycanı idarə etdiyi dövrdə o güvəndiyi gənclər bugün müstəqil Azərbaycan dövlətinin azadlığına, Qarabağımızın azadlığına birbaşa təsir göstərən, onun orada iştirak edən gənclərimizdir. Və təbii ki, xüsusilə gənclərlə diyaloğu, onların gələcəyi, təhsili ilə maraqlanmağı həmin dönəmlərdə, həmin illərdə hər birimizin xatirindədir. Və bunu o kadrlardan izlədikcə də nə qədər səmimi, nə qədər mehriban davrandığını öz gözlərimizlə görürük. Əməkdaşlarımızın da bu barədə maraqlı istiqamətdən toxunduğu mövzu Ulu Öndərin gənclərə olan qayğısıdır. Sujetimiz var, izləyək. Siz, əziz gənclər, müstəqil Azərbaycan Respublikasının nə qədər çətinliklə başa gəldiyini dərk edərək, müstəqil Azərbaycan Respublikasının gələcəyini qoruyub saxlayacaqsınız. Mən buna əminəm. Gələcək gənclərin əsəridir. Cəmiyyətin aparıcı təbəqəsi gənclərdirsə, öz gələcəyini düşünən hər bir cəmiyyət də ilk olaraq onlara qayğı göstərməlidir. Uzaq görən siyasəti ilə seçilən ümummilli lider Heydər Əliyevin çıxışlarında mütəmadi olaraq söylədiyi fikirlər də bunun ən bariz nümunəsidir. O, gənclərin mükəmməl təhsil almasının, həyatı dərindən öyrənməsinin və dünyada gedən müxtəlif proseslərdə iştirakinin vacibliyini vurğuluyurdu. Bugün müxtəlif sahələrdə çalışan gənclər onlara göstərilən diqqət və qayğıdan fəxirlə danışırlar. Onun daim yanında dostları da bəstəkarlar olub, Tofiq Güliyev, Emin Sabitoğlu, çox sıx bəstəkarlarla, o cümlədən də musiqi ilə bağlı olan bir insanlardan biridir və əsas da dəstəyi də təməli olub ki, gənc bəstəkarlar da yetişsin və ölkəmizdə daim musiqi inkişaf etsin. Ulu Öndə savadı, qabiliyyəti, istedadı ilə seçilən gənclərə daima qayğı göstərməyə bacarırdı. Şübhəsiz ki, onların bir çoxunu özü seçir, qabiliyyətini və biliyini sınaqdan çıxarandan sonra müxtəlif ölkələrə oxumağa göndərirdi. Onların hər biri maddi cəhətdən təmin edilir, mükəmməl təhsil almalarına şərait yaradılırdı. Məhz buna görə də Heydər Əliyevin gənclərin həyatındakı rolu danılmazdı. Ulu Öndərimiz şəxsən gənclərimizlə görüşürdü, xüsusi təhsil proqramı yaradıldı və təhsil proqramının nəticəsində yüzlərlə Azərbaycan gənci dünyanın ən məşhur ali təhsil ocaqlarında təhsil haqqı əldə etdilər və o gənclərdən də biri mən idim. Misal üçün, Bakı Musiqi Akademiyasında təhsilimi bitirəndən sonra seçim etməli idim və nə gözəl ki, o proqram bizə yol açdı və biz, məsəl üçün, mən Sankt-Peterburq Dövlət Konservatoriyasına qəbul olundum və orada aspiranturada təhsil alan ilk Azərbaycanlı dirijor oraydım. Bu hamısı bizim Ulu Öndərimizin uzaq görən siyasətin nəticəsi idi. 1993-cü ildə xalqın istəyi ilə hakimiyyətə qayıdan Heydər Əliyevin diqqət yetirdiyi mühüm istiqamətlərdən biri də gənclərlə işləyənirdi. Əlbəttə ki, onlara göstərilən dövlət qayğısı, qəbul edilən qərarlar xoşbəxt gələcək üçün hesablanan addımlar idi.
1996-cı ildə yaradılan Gənc İstedadların Qızıl Kitabına mənim adım da düşüb ilk olaraq və Azərbaycanın ilk prezident təqəyyüçüsü də mən olmuşam. Qızıl Kitaba düşməzdən öncə böyük bir konsert keçirildi və bu konsertdə Ulu Öndər özü də təşrif buyurmuşdu və orada mən repertuarımdan olan bir neçə mahnıları ifa etdim. Orada da mənə Gənc İstedadların Qızıl Kitabına düşməyə prezident təqəyyüdünün verilməsi haqqında dedi. Ümummilli liderimiz Heydər Əliyevin gənclər siyasəti onun layiqli davamçısı, dövlət başçısı İlham Əliyev tərəfindən bu gün də uğurla davam etdirilir. İstedadlı gənclərin mükafatlandırılması, adlarının qızıl kitaba salınması onların yaradıcılığına ən böyük təkan və stimuldur. Müasir həyat və dünyanın gələcəyi insanlardan daha da çox bilik tələb edir. Gələcək bilikli, elmli insanların çiyinləri üstündə qurulacaqdır. Gənclər xalqımızın, millətimizin, ölkəmizin gələcəyidir. 21-ci əsr, əziz gənclər, sizin əsriniz olacaqdır. Sizin qarşınızda çox xoşbəxtdir, yol açılıbdır və eyni zamanda sizin üzərinizə çox böyük məsuliyyət düşür. Mən arzu edərdim ki, Azərbaycanın layiqli evlatları olasınız. Nə qədər çox dil bilsələr bizim gənclər, o qədər də onlar zəngin olacaqlar. Bu, bugünkü müasir dünyanın tələbləridir. Ancaq ən əsas bundan ibarətdir ki, hər bir Azərbaycan vətəndaşı, hər bir Azərbaycanlı öz ana dilini, Azərbaycan dilini, Azərbaycan devlət dilini mükəmməl bilməlidir. Harada olursunuz olasınız, xaricdə mi, daxildə mi, hər bir Azərbaycan gəncinin şərəfli borcu Azərbaycan Respublikasının devlət müstəqilliyini qoruyub saxlamaq, onun inkişaf etməkdən ibarətdir. Sabahınız xeyir olsun, əziz tamaşaçılar, səhər çağını izləyirsiniz, proqramımız davam edir. Və təbii ki, musiqili qonaqlarımız da var. Bugün öz ifa töhfələrini studiyamıza təşrif buyurublar. Vokalist, bir çox vətənpərvər mahnıların müəllifi, istedadlı ifaçı Anar İlhamlı studiyamızın qonağıdır. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Salamlıyorum sizləri. Efir qarşısında bizi izləyən bütün dəyərli izləyicilərimizin sabahı xeyirli. Günləri uğurlu olsun inşallah. Bilirik ki, yeni mahnı ilə gəlmişsiniz. Yeni bir bəstəniz var. Bəli, bugün yeni mahnı təqdim edəcəm. Sözləri Azərbaycan Dövlət Pedagoji Universitetinin müəllimi, çox dəyərli şairimiz Xankişi Bəxtiyarə aid, musiqisi mənə aid olan Azərbaycan əsgəri, ən igid əsgər səslənəcək. Bütün igid, cəsur əsgərlərimizə həsr olunur bu gözəl nəğmə. Salam olsun hər birinə, Tanrı Azərbaycan əsgərlərini qorusun. Buyurun, eşidək sizi. Azərbaycan əsgəri, ən igid əsgər. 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 Göz verib işığı verməyən Azərbaycan əsgəri ən igid əsgər Mümkün olmayanı mümkün eyləyən Azərbaycan əsgəri ən igid əsgər Düşmənlərin dərsin verib bacalan Dünyanın gözündə göyə ucalan Bayrağını xan kəndində ucalan
Xocalıdan Azərbaycan əskəri ən igid əskər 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 Neçə-neçə igid qəhrəmanı var Kökütür, köküdür, təmiz qanı var İlham kimi igid komandanı var Azərbaycan əskəri ən igid əskər Hər biri Koroğlu igid qəhrəman Sizlərlə təxr edir can Azərbaycan Yazılacaq sizə hələ çox dastan Azərbaycan əskəri ən igid əskər Hər biri Koroğlu igid qəhrəman Sizlərlə fəxr edir can Azərbaycan Yazılacaq sizə hələ çox dastan Azərbaycan əskəri ən igid əskər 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 Xoş keçən ömrü Bizə bəxş etdilər Xoş keçən ömrü Azərbaycan əskəri Ən igid əskər Bilməz nə istini Nə də soyuğu Atəşi sərrastır Vurur onluğu Hər an yerindədir Dəmir yumruğu Azərbaycan əskəri Ən igid əskər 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 Davam edirik, əziz tamaşaçılarımız. Ulu Öndərin qeyd elədiyi xüsusi məqamlardan biri də Azərbaycanın istər mədəniyyətini, istər siyasətini, Azərbaycanın dünya miqyasını gördüyü işləri ictimaiyyətə çatdırmaq üçün medianın önəmi çox mühümdür və önəmlidir. Bunun üçün də digər sahələrdə olduğu kimi də mediaya da xüsusi önəm verirdi. Heydər Əliyev tariximizin, mədəniyyətimizin, incəsənətimizin inkişafı, dünyada tanıdılması məhz onun adı ilə bağlıdır. Azərbaycan ədəbiyyatında özünə məxsus dəstxətdə olan şair və yazıçıların əsərlərinin dünyaya tanıdılması, yübleylərinin keçirilməsi və xatirələrinin əbədləşdirilməsində ulu öndərin rolu danılmazdır. Heydər Əliyev daima yazıçılara, şairlərə böyük diqqət və qayğı göstərir. Onların yaradıcılığını yaxından izləyirdi. Keçirilən görüşlərdə əsər və şeirlərdən gətirdiyi nümunələr. Yaradılan obrazların müzakirəsi bunun əyani sübutudur. Ümumili liderin diqqət və qayğısı bütün sahələrdə olduğu kimi mətbuatda da özünü göstərirdi. Kütəvi informasiya vasitələri nümayəndələrinə, jurnalistlərə səmimi münasibət göstərməsi onu dünya liderlərindən fərqləndirən əsas xüsusiyyətlərdən biri idi. Yüksək liderlik bacarığı, natiqliyi ilə yanaşı bütün sahələrdə fəaliyyət göstərən insanlarla həmsöhbət ola bilməsi dünya görüşünün zənginliyinə xəbər verirdi. Onun mətbuata münasibətində müxtəlif vaxtlarda keçirilən müsahibələr əsnasında yaranan səmimi söhbətləri, zarafatları bugün də xatırlanır. Ulu Öndər Heydər Əliyevin jurnalistlərin dostu mükafatının sahibi olması da əbəs yerə deyildi. Mətbuat cəmiyyətinin güzgüsüdür. Çağırışı Ulu Öndərin ən çox dəyər verdiyi ifadələrdən idi. Ümumili lider söz mətbuat azadlığının inkişafına əngəl olan süni maneələrin aradan qaldırılması üçün qanunvericilik bazasının təkmilləşdirilməsini təmin edib, vətəndaş cəmiyyəti quruculuğunu özünün inkişaf modelini seçən Azərbaycanda kütləvi informasiya vasitələrinin rolunun artırılmasını
başlıca məqsəd kimi qarşıya qoyub. İndi Azərbaycan söz və mətbuat azadlığının təmin olunması, medianın inkişaf etdirilməsi istiqamətində görülən işlərdə nəinki Qafqazda liderdir, bütün dünyada ön sıralardadır. Azərbaycan mətbuatı və Heydər Əliyev mövzusunu studiyamıza dəvət etdiyimiz qonağımızla müzakirə edəcəyik. Həm söhbətimizi sizə təqdim edirik. Qonağımız əməkdar jurnalist Vüqar Rəhimzadədir. Vüqar müəllim, xoş gördük. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Təşəkkür edirəm, minnətdarım. Həqiqətən də bugün çox önəmli bir tarixdir. Və qeyd eləyək ki, Azərbaycanda sağlam və peşəkar mətbuatın formalaşmasında Ulu Öndər Heydər Əliyevin xidmətləri əvəzsizdir. Və qeyd eləyək ki, həmçinin Ulu Öndərin hakimiyyəti məhz birinci dövründə mətbuatın cəmiyyətə təsirini yüksək qiymətləndirirdi. Həmçinin kütləvi informasiya vasitələrinin inkişafı üçün müxtəlif sərəncamlar imzalırdı. Onların maddi texniki bazasının gücləndirilməsi üçün müxtəlif tədbirlər görürdü. O dövr, məhz Heydər Əliyevin hakimiyyəti dövründə siz də bir mətbuat işçisi olaraq bilirik ki, həm görüşlərində iştirak etmişsiniz və birbaşa olaraq bütün bu təsirləri siz özünüz də hiss etmişsiniz və yaşamışsınız. Ona görə də sizin fikirlərinizi eşitmək xoş olardı. Buyurun. Təşəkkür edirəm. Ümumiyyətlə, Ulu Öndərimiz Heydər Əliyev Azərbaycanın bütün sahələrinə xüsusi önəm veribdir, bütün sahələrinə xüsusi diqqət yetiribdir. Əlbəttə, Azərbaycanda təkcə mətbuatın inkişafı ilə bağlı deyil, bütün mədəniyyət sahəsində çalışan, deyək ki, bizim incəsənət xadimlərimizə xüsusi diqqət göstəribdir. Onların bu günləri doğrudan da, məsələn, Azərbaycan artıq onlar tarixinə çevrilmiş o insanlar, o incəsənət xadimləri keçmiş SSR-nin ən böyük mükafatlarına layiq görülürdülər. Bu, təbii ki, Heydər Əliyevin dəstəyi ilə, Heydər Əliyevin bilavasitə qayıqsından reallaşırdı və mətbuat da əlbəttə ki, Sovetlər dönəmində Azərbaycan mətbuatının, ümumiyyətlə, təsir gücü Sovetlər dönəmində Azərbaycan mətbuatının cəmiyyət, belə deyək ki, cəmiyyətdə rolu kifayət qədər artmaqdaydı və bunun da əlbəttə ki, Heydər Əliyevin sözə, mətbuata, jurnalistlərə verdiyi önəmli bir nümunəsi idi. O vaxtları çox gözəl xatırlayırıq, sizdə mən düzdür gənc olmuşam. Hətta bir hansısa bir qəzetin, hansısa bir rayon haqqında tənqidi felyeton yazısını hətta Mərkəzi Komitənin bürosunda müzakirə edirdilər, çıxardırlar onu. O qədər ciddi jurnalistikaya önəm verilirdi və jurnalist qanunda cəmiyyətdə təsir imkanları davamlı şəkildə artmaqdaydı. Və əlbəttə ki, 90-cı illərin əvvəllərində Azərbaycanda çox ağır bir dönəm idi. Azərbaycan cəmiyyəti üçün çox təlatümlü bir dönəm idi. Azərbaycanda bütün sahələrdə olduğu kimi mətbuat sahəsində də ağır bir vəziyyət var idi və o vəziyyət jurnalistika sahəsində çalışan insanlar öz fikrini sərbəst ifadə edə bilmirdilər. Bu imkan yox idi. Senzura tüğyan eləyirdi. Hətta əl-hərbi senzuranın baş alıb getdiyi bir dönəmdə azad sözün ifadə olunmasından söhbət edə bilməzdi. Heydər Əliyev xalqın təşkil tələbinin hakimiyyətə qayıdışı bütün sahələrdə olduğu kimi mətbuatın da yenidən özünə qayıdışını, yenidən mətbuat və jurnalistikanın inkişafı dövrü başladı. Heydər Əliyev, biz xatırlasaq, baxsaq, istər Sovet dönəmində olsun, istər müstəqilliyin bərpasından sonraki illərdə, hakimiyyətə qayıdışından sonraki illər olsun, İstənilən səfərə gedərkən jurnalistlərlə həm söhbət olurdu və səfərin məqsəd məramı haqqında bütün cəmiyyətə jurnalistlər vasitəsilə məlumatlar verirdi və səfərdən geri dönəndə eyni zamanda səfərin yekunları ilə bağlı jurnalistlərlə həm söhbət olurdu. Hər birinin sualını, bəli, cavablandırdı. Heç kimin xətrinə dəymirdi. Bəli, o qədər bütün sahələri sanki jurnalistikanı, bilirsiniz, məsələn, mən mətbuat işçiyəm, uzun illər deyək ki, 35 ildir qəzetdəyəm, mətbuat işçiyəm. Və o qədər həssaslıqla, incəliklə o sahəni bilirdi ki, sanki elə bilirdi, elə mətbuatda işləyibdir. Yaxud mədəniyyət sahəsi olsun, yaxud elm sahəsi olsun, həyatımızın bütün sahələrində. O qədər həssas yanaşırdı, o qədər diqqətlə yanaşırdı. Əgər Heydər Əliyev olmasaydı, əvvəla bugünkü Azərbaycanın varlığından söhbət edə bilməzdi. Heydər Əliyev olmasaydı, bugün müasir, müstəqil, qüdrətli Azərbaycan dövlətində söz fikir azadlığının mövcudluğundan söhbət edə bilməzdi. Bugün müstəqil mediadan söhbət edə bilməzdi. Heydər Əliyev
hakimiyyətə təkrarən xalqın tələbi ilə qayıdışından sonra zəngin qanunvericilik bazası yarandı. Azərbaycanda biz baxsaq, 12 noyabr 95-ci ildə qəbul olunmuş o konstitusiyada əksər maddələr söz fikir azadlığını özündə təsbit edir, insan haqlarını özündə təsbit edir və o qanun bazanın yaranması mətbuatın inkişafında müstəsna ola malikidir. Xüsusilə 98-ci il, bəli, avqust tarixində mən, məsələn, mətbuat işçiydim, tərəddüd edirdim, necə olacaq bəs bu, senzura aradan qaldırıldı, jurnalistlərimiz buna hazırdırmı, cəmiyyət hazırdırmı, insanlar, belə deyək ki, müəyyən mənədə tənqidə dözümsüzlük belə bunlar olan mühitdə necə olacaq? Amma zaman göstərir şeydir, çox düzgün bir qərar veribdir. Və çox düzgün. Bilirsiniz, mən 90-cı illərin əvvəllərində biz Qaryakina borunda, İstina borunda biz çıxırdıq. Qəzetlər onda o vaxt elə çıxırdı. 95-94-96-cı illərdə tədricən bu kompüter bilgisayar, bu sistemə keçdilər. Qəzetlərin səhifələnməsidir. Yenə mən tərəddüd edirdim, necə olacaq? Oradan da ayrılmaq olmur, o köhnə üsuldan. Yeni üsulda da deyirsən, birdən hoş tutmaz, nətər olacaq. Amma zaman göstərdi, bu sistemli düşünülmüş və çox dəqiq işlənilmiş bir mexanizmidir ki, medianın inkişafında bunun mühüm rolu var idi. Senzuranın ləğv olunması, ümumiyyətlə, Azərbaycan mətbuat tarixində çox yadda qalan tarix hadisələrdən birincisidir. Əgər senzura ləğv olunmasaydı, Azərbaycanda bu günləri müstəqil mətbuatın inkişafından söhbət edə bilməzdi. Senzuranın ləğvi, azad sözün ifadə olunması, sərbəst fikrin ifadə olunmasında müstəsnar olan malikidir. Ona görə də 98-ci ildə ümumiyyətlə keçmiş SSR respublikalar arasında ilk dəfə Azərbaycanda senzuradan qaldırıldı. Bu, böyük bir Heydər Əliyevin qətiyyəti, cəsarəti sahəsində və Heydər Əliyevin media, mətbuata, jurnalistika verdiyi önəmin bir nümunəsiydi, ən böyük nümunəsiydi. Ümumiyyətlə, Azərbaycan mətbuat tarixində bu misli görünməmiş bir hadisə idi ki, senzura o dönəmə qədər mediamızda senzura tüğyan eləyib, hökm sürübdü. Amma bu, doğrudan da bu günləri Azərbaycan müstəqil mətbuatın inkişafı baxımından kifayət qədər öncül yerdədir. Azərbaycanda vardı rəsmi dövlət qurumu, Mətbuat və İnformasiya Nazirliyi vardı. Çox gözəl xatırlayıram, o növdə hətta Mətbuat Komitəsi əvvəllər adlanırdı, sonradan nazirlik statusu aldı. Onu ləğv etdi, bəli. 2000-ci ildə o nazirlik ləğv olundu. Çox mütərəqqi bir qanun qəbul olundu, kif haqqında, media haqqında qanun qəbul olundu, düzdür. Son bir neçə il bundan əvvəl daha belə böyük mənada bu qanunda yeniliklər oldu. Çox böyük, belə deyək ki, düşünürəm ki, Azərbaycan mediasının, dünya mətbuatına transfer və ümumiyyətlə qarşılıqlı əməkdaşlıq çərçivəsində Azərbaycanda bugünkü qanun, media haqqında qanun kifayət qədər mütərəqqi bir qanundur, çox dəyərli bir qanundur. Çoxlu Azərbaycanda jurnalistlərin ümumiyyətlə həm fəaliyyətinə önəm verib, diqqət yetiribdir. Azərbaycanda sosial durumların və redaksiyalara hər il bir dəfəlik maddi yardımların verilməsi, Xüsusilə o çətin bir dövrə təsadüf edirdi 90-cı illərin sonlarına doğru qəzetlərə yardımların və bir dəfəli subsidiyaların verilməsinə bağlı. Xüsusilə bir dəfə, demək, 2000-ci illərin əvvələri 2002 idi, 2001 idi ya 2002-ci ildə redaktorları qəbul elədi ulu öndərimiz və məqsəd də redaktorların, ümumiyyətlə qəzetlərin kifayət qədər ağır bir iqtisadi durumda idi. Xüsusilə müxalifət qəzetləri qəbul elədi və dinlədi. Və doğrudan da o redaktorlar, bir çox redaktorlar sıxış elədi və onların, deməli, maliyyə durumları ilə bağlı problemlər vardı, Azərbaycan nəşriyyatında olan borçları. Və təkrarən vururam ki, o qəzetlər müxalifət qəzetləri idi, o qəzetlər doğrudan da Heydər Əliyev həmin andaca tapşırıq və göstəriş verdi və o nəşriyyatı olan borçlar donduruldu və bir müddətdən sonra artıq o borçlar silindi. Yəni, bütün media orqanlarına, bütün mətbuat nümayəndələrinə xüsusi önəm verirdi, xüsusi diqqət verir, yetirirdi. Baxmayaraq, o dönəmdə tənqidi bir tənqid yox, hətta bundan da dərinə gedərək bəzi qəzetlər ədalətsiz fikirlərlə gündəmə gəlirdi, çıxış eləyirdi. Amma yenə ona baxmayaraq, Heydər Əliyev onların da maddi durumunu yaxşılaşması ilə bağlı bu nəşriyyatı elə bir sərəncam imzaladı. Ümumiyyətlə, bugünkü Azərbaycan dövlətinin, bugünkü Azərbaycan cəmiyyətinin və bu günləri qüdrətli, müstəqil, güclü Azərbaycan dövlətinin hər birimiz öyünürük vətəndaşı olmağımızdan, hər birimiz qürurla qeyd edirik və bu sıradan bir söz deyil və bu vətəndaş güclü, qüdrətli ölkəyə çevirmək üçün bu ölkəni Heydər Əliyev gecə gündüz çalışıb. Heydər Əliyev doğrudan da gərgin
əmək, zəhmət sərf eləyibdir. Əgər Heydər Əliyev, bir təkrarən vurğuram, olmasa aydı Azərbaycanın varlığına söhbət edə bilməzdi. Və bu günlər Azərbaycan vətəndaşlarının taleyi necə olacaqdı? Heydər Əliyev Azərbaycanda qayıdışı, Azərbaycanda bütün sahələrdə olduğu üçün medianı da özünə qaytardı. Cəmiyyətə təqdim, müasir media necə olmalıdı, onu cəmiyyətə təqdim edirdi. Və jurnalistlərə xüsusi önəm, yaradıcı insanlara ümumiyyətlə xüsusi önəm verirdi. Biz baxsaq, məsələn, Rəşid Behbudovun, deyək ki, bizim rəssamımız Tahir Salahovun, ya bizim dahi böyük bəstəkarlarımız, böyük olubdur, deyək ki, şairlərimiz, yaradıcı insanlara hər zaman xüsusi diqqət yetiribdi. Bu, əslində, o yaradıcı insanlara, o söz sənət adamlarına diqqət həm də Azərbaycan tarixinə böyük bir diqqət edir. İndi onlar tarixdə çox möhtəşəm tarixin səhifələrinə çevriliblər və Azərbaycanın tarixində müstəsna, belə deyək ki, unudulmaz şəxslər kimi qalırlar. Bunlar hamısı şərait yaradan və buna dəstək göstərən o dahi şəxsiyyət Heydər Əliyev olubdur. Yeri gəlmişkən, baxın, biz indi orada kadrları da izləyirik. Ulu Öndərin jurnalistlərlə görüşü. O hiss edirdi ki, nə qədər o səmimi olsa da jurnalistlərdə bir həyəcan olurdu. O həyəcanı aradan qaldırmaq üçün bəzən çox fərqli bir zarafatları olurdu ki, jurnalistlərin o üzərindəki... Mən görüşlərim olubdu Ulu Öndərlə və bilirsiniz, biz qəzetlərdən onun şəkilini görmüşdük. Onun televiziya ekranlarında onun çıxışlarını dinləmişdik. Amma ilk görüşdə bir neçə dəqiqədən sonra sanki ən əziz və doğma bir insanın, uzun illər sən tanıdığın bir insanın həm söhbətsən. O qədər şərait yaradır insana, o qədər rahat bir münasibət və ünsiyyət qururdu ki, tam sərbəst elə bilirdim bir ailə üzvün, bir ətrafın, sənin üçün çox dəyərli bir, belə deyək ki, insanın artıq həmsöhbət olduğunu unudurdun ki, bu Heydər Əliyevdir. O da bir peşəkarlı, o qədər gözəl şərait yaradırdı. Kimliyindən, kiçiklə, gənclə, gənc kimi, yaşlı ilə yaşlı kimi, bütün insanlarla ünsiyyətin qurulmasında Heydər Əliyev ümumiyyətlə bir əsl vətəndaş kimin nümunəvi, əsl Azərbaycanlı kimi nümunəvi Azərbaycanlı olubdur. Məsələ görə də kiçikdən, ən kiçik yaşlı uşaqdan, ən axıl insana qədər onu sevirdi. Xüsusi bir münasibət var idi, həqiqətən. Bütün insanlara onun sevgisi, onun bütün vətənə, dövlətə, torpağına bağlılığın bir nümunəsini ortaya qoyub. Heydər Əliyev doğrudan da böyük şəxsiyyətdir, daha şəxsiyyətdir və belə insanların ümumiyyətlə doğum tarixi olur, onların ölüm tarixi olmur. Onların irsi, onların ideyaları, onların xalqı üçün, dövləti, vətəni, milləti üçün qurub yaratdıqları və onun o ideyaları, o irsi hər bir fərd üçün, gələcəyimiz üçün böyük bir işıq salır və bugün də o siyasət uğurla davam etdirilir möhtərəm cənab prezidentimiz tərəfindən. Azərbaycan doğrudan da çox möhtəşəm bugün hesab edirəm ki, dövrünü yaşayır. Azərbaycan ən yüksək zirvədə olan ölkələrdən biri kimi həm iqtisadi qüdrətini artırmaqdadır, həm siyasi nüfuzunu dünyada artırmaqdadır və bu Heydər Əliyev siyasətində söykənərək cənab prezidentimiz Müzəffər Ali Başkomandanımız İlham Əliyevin çox düzgün apardığı siyasətin nəticəsidir və doğrudan da məsələn Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması Azərbaycan tarixində adını qızıl hərflərlə yazıbdır cənab prezidentimiz və bu Heydər Əliyev o dönəmdə də, ağır vaxtlarda da o əminliklə ifadə edirdi ki, inanıram ki, bizim o 30 il ərzində işğal altında qalan ərazilərimiz işğaldan azad olunacaq. Və o günü Müzəffər Ali Başkomandanımız İlham Əliyev, Heydər Əliyev siyasətinin o, belə deyək ki, ona söykənərək o reallar, o həyatımıza qaytardı və reallaşdırdı o arzuları. Bu günləri, siyasətin nəticəsi. Bəli, Azərbaycan, Heydər Əliyevin görmək istədiyi Azərbaycandır. Bu günləri Azərbaycan qürurla qeyd edir ki, hər birimiz belə gözəl torpağın, gözəl dövlətin, gözəl vətənin övladlarıyıq. Təşəkkür edirik. Təşəkkür edirik. Gəldiyiniz üçün, təsiratlarınızı bizimlə bölüşdüyünüz üçün. Bilirik ki, sabah da çox önəmli bir tədbirə yollanacaqsınız. Vaxtınızı çox almaq istəmirik. Çox təşəkkür edirik. Doğma Şuşada xarı bir festivalına qatılacaqsınız. Çox sağ olun. Xatırladaq ki... Bəli. Qonağımız, əməkdar jurnalist Vüqar Rəhimzadə idi. Vüqar müəllim, bir daha təşəkkür edirik. Minnətdarıq və biz qısaradan sonra davam edəcəyik. Çox sağ olun. Bizim xarici siyasətimiz birinci növbədə Azərbaycanın dövlət müstəqilliyini dünya miqyasında təmin etməyə yönəldilməlidir və bu baxımdan dünyanın bütün dövlətləri ilə bərabər hüquqlu, qarşılıqlı faydalı əlaqələr yaratmaq, bu əlaqələri inkişaf etdirmək, bu əlaqələri həm Azərbaycan Respublikasının dünya miqyasında mövqeylərini möhkəmləndirmək üçün eyni zamanda Respublikanın iqtisadiyyatını, elmini, mədəniyyətini inkişaf etdirmək üçün səmərəli istifadə etməkdən ibarətdir.
müstəqillik təmin etmək üçün çox düşünülmüş xarici siyasət aparmaq lazımdır. Biz bunu aparırıq. Bizim bu siyasətimiz də Azərbaycana dünya miqyasında böyük hörmət qazandırmışdır. Beynəlxalq təşkilatlarda, Birləşmiş Millətlər Təşkilatında, ATƏT-də, Avropa Şurasında, Avropa Birliyində, İslam Konferansı Təşkilatında, bütün başqa beynəlxalq təşkilatlarda Azərbaycanın özünə layiq yeri var və dünyanın bir çox ölkələri ilə bilavasitə əlaqələr qurulub, çox saylı müqavilələr imzalanıbdır, sazişlər imzalanıbdır, onlar həyata keçirilib və beləliklə həm siyasi, həm də iqtisadi əlaqələr genişlənir və inkişaf edir. Biz irəliyə daha da inamla, işbirliklə baxa bilərik. Qarşımızda olan planların həyata keçirilməsi üçün daha da sərbəst fəaliyyət göstərə bilərik və əminəm ki, bizim irəliyə yolumuz uğurlu olacaq. Biz dövlət müstəqilliyimizi göz bəbəyimiz kimi qoruyacağıq, onu möhkəmləndirəcəyik, onu əbədi. Ürəklərdə ya
daşlarda yaşayan, könüllerde silinmeyen insan bulun der kimi bir tarihin var. Könüllerde silinmeyen insan bulun der kimi bir tarihin var. Təşəkkür edirik, Yanar, minnətdarıq. Həqiqətən də çox gözəl bir ifa idi. Bilirik ki, məsələ yaradıcılığınızın böyük bir hissəsi hərbi vətənpərvərlik ruhunda olan mahnılara həsr olunub. Çox sağ olun, təşəkkür edirik. Çox sağ olun. Bu səhərdə qonağımız oldunuz. Minnətdarım. Minnətdarıq, çox sağ olun. Və biz davam edirik, əziz tamaşaçılarımız. Ulu Öndərlə bir dövrdə yaşayıb yaratmış sənətkarların, demək olar ki, hər birinin xatirəsində Ulu Öndərlə bir diyaloq, bir ünsiyyət dayanır. Və bu ünsiyyətdə, bu diyaloqda təbii ki, xoş xatirələr, müəyyən məqamlar, yaradıcı söhbətlər. Xalq rəssamı Fərhad Xəlilovun da xatirələrində Ulu Öndərlə bağlı bir çox məqamlar var. Qarşıdakı video materialımızda bu xatirələrlə tanış olacaq. İzləyək. Təbii olaraq, biz rəssam olaraq Heydər Əliyevi yada salırıq bizim sərgilərdə, bizim qurultaylarda danışıqları, çox möhtəşəm görüşlər olub. Və doğrudan da onun münasibəti sənətə çox böyük idi, marağı çox böyük idi. Mən deyərdim, onun sevgisi böyük idi. Bəli, o tamamilə yaradıcı insan kimi yanaşırdı sənətə. Və o yalandan demirdi ki, bu xoşuna gəlir, ya obası xoşuna gəlir. O deyirdi, ona xoşa gələn əsər hansıdır. Amma deyə bilərəm ki, o yeni əsərləri, yeni zamanda diqqəti dahi da çox cəlb edirdi yeni əsərlərə. Amma onları izləyə-izləyə axırda deyirdi ki, mən klasik sənəti sevirəm. Bilirsiniz, Heydər Əliyev doğrudan da dahi insan idi. Və yaradıcılıqdan danışarkən mən istəyərdim, əlbəttə qeyd edəyəm ki, onun bütün həyatı yaradıcı olub. Baxın, onun kimi mən deyərdim, mühüm şəxsiyyət olaraq, baxın onun məhəbbətinə. O, əsl yaradıcı insan kimi sevirdi Zərifə xanımı və biz hamımız bunun şahidiyik. Mən dəfələrlə görmüşəm bu sevgini, məhəbbəti. Ona görə Heydər Əliyev hər sahədə çox böyük insan idi. Amma mənim üçün, rəssam üçün onun bu məhəbbəti öz mən deyərdim sirdaşına, sevimli adamına örnək yox, o böyük bir amildir və o tək-tək insanlara ancaq xas olan bir xüsusiyyətdir. Onu hər insan
o hissi keçirdə bilmir. Xalq rəssamı Fərhad Xəlilovun təbii ki, fikirləri, təəssüratları, xatirələrini dinlədik. Həqiqətən də Ulu Öndərin mədəniyyətin bütün sahələrinə olan diqqət və qayğısından biz danışırıqsa, burada mütləq kino sahəsində qeyd etməliyik ki, Azərbaycan kinosunun inkişafında onun əvəzsiz xidmətləri var və Ulu Öndər deyirdi ki, bir xalqı dünyada tanıdan başlıca amillərdən biri məhz mədəniyyətdir. Yalnız mədəniyyətin gücü ilə biz dünyada eyni zamanda nə qədər zəngin bir tarixi mədəniyyəti olan bir xalq olduğumuzu göstərə bilərik. Və sıradakı sujetimizdə isə Ulu Öndərin Azərbaycan kinosunun, Azərbaycan filminə olan tövhələrindən danışacağıq. Biz fəxr edirik ki, bizim xalqımız belə qədim, zəngin mədəniyyətə malikdir. Azərbaycan kinosu uzun, şərəfli bir yol keçib və bu yolda kino sənayesinin formalaşmasında ümumili lider Heydər Əliyevin əvəzsiz xidmətləri olub. Onun baxışı sanki, bilirsiniz, həm pragmatik idi, həm çox rasional düşüncə sahibi idi. Onunla bərabər məhəbbət var idi bunun içində. Mən həmişə deyirəm ki, Heydər Əliyevin strategiyası incəsənətdə, kinoda, teatrda və başqa ədəbiyyatda, şeirdə, musiqidə nəyin üzərində qurulub? Və yaddaşımdan tapıram nəyisə və görürəm və deyirəm, məhəbbət üzərində qurulmuşdur. Ulu Öndərin Respublikaya rəhbərlik etdiyi 1969-cu ildən kinomuz yeni inkişaf yoluna qədəm qoyub. Vaxtı ilə ekranlara buraxılmayan filmlər onun təşəbbüsü ilə ekranlara çıxır. Kino tariximizdə Ulu Öndərin qayğısı ilə Azərbaycan tarixini, mədəni abidələrini göstərən Nəsimi, Nizami, Babək, Dədə Qorqud və onlarla digər tarixi şəxsiyyətləri canlandıran ekran əsərləri meydana gəlib. Heydər Əliyev gələndən sonra Azərbaycanda rəhbərliyə, Azərbaycanda kino sənətinin konsepsiyası formalaşmadı. Və Azərbaycanda ilk o dövrdə Azərbaycan xalqının tarixini əks etdirən tarixi filmlər çəkildi. Bundan əlavə, Azərbaycan kinosunun maddi-texniki bazası yaxşılaşdırıldı. Azərbaycan film kino studiyasına yeni xaricdən avadanlıqlar gətirildi. Kino kameralar, səs yazma avadanlığı, video avadanlıq və həmin dövrdə öz ərazisinə görə böyük respublikaları geridə qoydu və kino qurğularının, kino teatrlarının sayına görə 4-cü yerə çıxdı SSR-də. 1976-cı ildə Ulu Öndərin təşəbbüsü ilə respublikamızda kino sənətinin maddi-texniki bazasının möhkəmləndirilməsi haqqında tarixi qərar qəbul olundu. Məhz Heydər Əliyevin səyi nəticəsində 1970-ci ildən başlayaraq Bakıda Ümumi İttifaq Televiziya Filmləri Festivallarının keçirilməsi ənənəsi qoyuldu. Ümummilli liderimiz hakimiyyətə ikinci dəfə gələndən sonra, ölkəmizin prezidenti seçiləndən sonra yenə də Azərbaycan kinosuna böyük diqqət var idi. Artıq yenidən Azərbaycan kinosu maliyyələşməyə başladı. Heydər Əliyev kino xadimlərini prezident sarayına topladı, onlarla söhbət apardı, kinoyu maliyyə ayırdı. Yenə də tarixi filmlər çəkildi. Görkəmli yazıçımız İlyas Əfəndiyevin Hökmündarın Taleyi əsəri, görkəmli böyük yazıçımız Hüseyn Cavid haqqında bədii film çəkildi. Heydər Əliyev milli kinonu inkişaf etdirmək, onun təbliğinə geniş meydan açmaq məqsədi ilə 1998-ci ilin 3 iyul tarixində kinomatografiya haqqında qanun qəbul edib. Azərbaycan kinosunun hüquqi bazası yaradılıb. Mən ilk növbədə onu qeyd etmək istəyərdim ki, Heydər Əliyevin kino və teatr sahəsində
apardı, gördüğü kaygısı ümumiyyətlə Heydər Əliyevin mədəniyyət, Azərbaycan milli mədəniyyəti üzrə apardığı siyasətindən ayrılmazdı. Çox uzaq görənliyi vardı, o gələcəyi görürdü. O milli mədəniyyətimizi o vaxtdan qurmağa başladı. Kino onun müstəqilliyi, oraya gələn müstəqil qəhrəmanlar, milli təfəkkür, milli düşüncə bu onun apardığı siyasəti ilə nəticəsində bu da kinoda apardığı o kinoya göstərdiyi o qayğı onunla, ilk növbədə mən onunla bağlayıram. Ulu Öndərin vaxtı ilə gördüyü işlər, kino sayəsində qoyduğu ənənələr bu gün də Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Son dövrlərdə dövlət sifarişi ilə çəkilən uğurlu filmlər də elə bu proqramın tərkib hissəsidir. Bir sözlə, Ulu Öndərin kinoda qoyduğu bünövrə sabaha olan inamdan xəbər verir. Thank you.
devlet kimi Azerbaycan'da demokratiya inkişaf etməlidir. Devlet quruculuğu ve cəmiyyətin formalaşması məhz demokratik prinsiplər əsasında olmalıdır. Bizim məqsədimiz Azərbaycanda hüquqi, demokratik, sivilizasiyalı devlet qurmaqdır. Azərbaycanda hakimiyyətin mənbəyi xalqdır və hər bir hakimiyyət ancaq xalqın iradəsi əsasında əldə olunur. Demokratik hüquqi devletin kurulması, demokratik vətəndaş cəmiyyətinin yaranması üçün bütün əsasları yaradır. Azərbaycanın müstəqil devleti yaranıb, möhkəmlənib, İnkişaf edir və Azərbaycanın devlet müstəqilliyi sarsılmazdır, əbədidir. Bir alamdan
düşen şeyhten köllerine sen meyden doya bilmirem, doya bilmirem ey vatan. İranımdan bir de senden bu dünyada, bu dünyada doya bilmirem, doya bilmirem ey vatan. Təşəkkür edirik. Minnətdarıq. Əməkdar artist Tural Ağasıyev. Buyurun, əyləşin. Xoş gəlmişsiniz. Əziz tamaşaçılarımız, bilirsiniz ki, Azərbaycan mədəniyyətinə və incəsənətinə göstərdikləri xidmətə görə bir sıra mədəniyyət işçiləri Cənab Prezident tərəfindən xüsusi mükafatla layiq görülüblər. Onlar bugün studiyamızın qonaqlarıdır. Qonağımız da çox gözəl, əlamətdar bir tarixə təsadüf edir. 10 may Ulu Öndər Heydər Əliyevin təbii ki, doğum günüdür və elə bugünlə bağlı onların da təsiratlarını biz eşidəcəyik studiyamızın qonaqları. Bəli, qonaqlarımız xalq artisti Teymur Göyçayev və əməkdar artistlərimiz qeyd etdiyimiz kimi Nairə Babayevə və Tural Ağasıyevdir. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Salamlayırıq xoş sizi. Çox sağ olun. Teymur mənim, bəli, ilk olaraq sizdən başlayaq. Təbii ki, bugünlə bağlı sizin də xatirələriniz var ki, bizlə, tamaşaçılarla bölüşəsiniz və sizin dəfələrlə çıxışlarınızda Ulu Öndər sizi canlı şəkildə izləyib. Və bir məqamı da xüsusi vurğulayım ki, Ulu Öndərin 100 illiyi ilə bağlı Teymur müəllim də xüsusi bir medalla təltif olunub. Təbrik edirik bu münasibətlə sizi. Göstərdiyiniz xidmətlər təbii ki, qarşılığında həm də prezidentin fərdi təqaüdünə də medalla təltif olunmuşsunuz. Təbrik edirik bir daha ürəkdən. Çox sağ olun. Mən birinci növbədə sizə minnətdarlığımı bildirməliyəm ki, bizi çağırmışsınız bura. Bizim üçün çox xoşdur da oradandır və təbii ki, Cənab Prezidentin bizə o diqqəti önəmlidir, çox belə vacibdir bizim üçün. Ona görə ki, biz işləyirik, heç fikirləşmirik ki, nə olacaq, hansısa mükafatlar. Mən şəxsən mən belə... Bu, ürəkdən, qəlbdən gələn xalqa bir xidmətdir, Azərbaycan musiqisinə, incəsənətinə bir xidmətdir. Ona görə ki, mən bilirsiniz, uşaqlarla işləyirəm Bülbül adına orta ixtisas musiqi məktəbində və Ulu Öndərlə bağlı o zaman mən kamera orkestrin, Qaraqarayev adından kamera orkestrin bədii rəhbəri idim və bizim çıxışlarımızı çox vaxt olmuşdu ki, Ulu Öndər izləyirdi və sonra mütləq səhnə arxasından gəlib bizə öz fikirlərini söyləyirdi və həmişə yüksək səviyyədə öz, bilirsiniz, intellekti yüksək səviyyədə, o nədən danışırdı, bunu çox gözəl bilirdi, musiqi olsun, ədəbiyyət olsun, nəsə də çox yüksək səviyyədə və mən hatırladıram, 2000-ci ildə biz Avropa Şurasına daxil olanda onda bizim kamera orkestrimiz orada çıxış eləyirdi və o qayğını ki biz gördük, o uşaqlara qarşı onun təbəssümü, onun belə göstərişi, yəni bizi ürəkləndirirdi. Aradakı həyəcanı bəli, aradan qaldırmaq üçün mimikası ilə, o gözləri ilə, baxışları ilə o sevgini, o həyəcanı aradan qaldırırdı. Bəli, bəli, onun daxili yolundadır ki, sadəliyi də var idi uşaqlara qarşı, başa düşürüz. Ona görə biz heç vaxtı bunu yadlarımızdan çıxartmarıq və tutaq ki, birinci fəxri adı incəsənət xadimi mən Ulu Öndərin əlindən almışam. Sonra xalq artisti artıq İlxan müəllim, İlxan bəy, cənab prezidentimiz onun tərəfindən. Yəni, bu qayğı, bu hər dəfə diqqət, yenə də təkrarlayıram, onu mənim üçün təcrübəli gəlir. Ona görə ki, İşimizi görürük də, yəni işləyirik. Demirəm, çünki siz özünüz çox gözəl qeyd edirsiniz. Əslində, Ulu Öndər bilirdi ki, yəni mədəniyyət incəsənət sahəsi çox fədakarlıqlar tələb eləyir. Və bütün bu zəhmət əziyyətin qarşılığında əslində siz heç nə gözləmirdiniz. Amma o özü bu zəhməti bu cür dəyərləndirirdi. Mütəmadi olaraq o görüşlərə şəxsən baxmayaraq ki, onun gərgin qrafiki var idi. İşlərə hədsiz çox idi. Yəni dövlət əhəmiyyətli məsələlər olsun, daxili və xarici siyasət olsun, bunlar öz yerində. Amma mədəniyyət sahəsinə çox gözəl vaxt ayırırdı, zaman ayırırdı.
ayaqüstü də olsa mütləq həmin o musiqiçilərlə, ifaçılarla olsun, aktorlarımızla olsun görüşürdü və öz fikirlərini bildirirdi. Bəli. Bilirsiniz, bu qayğı uşaqlara qarşı, sonra bizdə tutaq ki, 100 illiyin ərəfəsində biz 2023-cü ildə dekabrda keçirdik Respublika müsabiqəni. Bir-birlərdən məktəb, bütün Respublikadan, bütün bölgələrdən gəldi uşaqlar və nə qədər istedadlı uşaqlar ortaya çıxdı. Bilirsiniz, bu, mən belə başa düşürəm ki, Ulu Öndərin davamı, işinin davamı. Siyasətinin nəticəsi davamıdır. Və Temur müəllim, onu da qeyd eləyək ki, Ulu Öndərin qarşısında çıxış eləmək də o qədər sadə deyildi. Təbii ki, bir məsuliyyət, bir həyəcan. Hansı hissləri yaşayırdınız, hansı hissləri keçirirdiniz? Belə deyək də, o ki, səhnəyə onsuz da çıxanda sən həyəcan keçirdirsən. Təbii ki, birə beş dəfərdir. Bəli insanlar oturandı, təyibdir. O iki qat olurdu, təbii ki. Amma o da, mən sizə deyim ki, o insanlar ki, səni anlayıb, başa düşürlər, sən nə inirsən. Onların qarşısında ifa eləmək. Oğlu Öndər də o həyəcanı azaltmağı bacarırdı. Bacarırdı, çox gözəl bacarırdı. Və onu deyirəm, həmişə səhnə arxasında öz xoş sözlərini həmişə deyirik ki, uşaqlara çatdırın. Yəni, orkestra çatdırın o sözləri. Mən həmişə çatdır, deyirəm ki, görürsünüz, necə bizim işimizi yüksək səbəli dəyərləndirir. Həmçinin qeyd eləyək ki, Teymur Ağasiyev və İnarə xanım Babayeva da. Üzərsən, Tural Ağasiyev və İnarə Babayeva da təbii ki, prezidentin mükafatlarına layiq görülüblər. Bu münasibətlə sizə təbrik edirik. Sizin təsiratlarınıza işidək və bilirəm ki, hər birinizin də Ulu Öndərlə bağlı xatirələri var. Qarşısında onun önündə çıxış etmişsiniz. Buyurun. Mən də öz tərəfimdən tamaşaçılarımızı salamlayıram, gözəl gün arzu edirəm və dövlət başçımıza, prezidentimiza, Mədəniyyət Nazirliyimizə minnətdarlığımı bildirirəm. Çünki bu il bu gözəl təqdiyyətdə layiq görülmüşəm. Çox xoşbəxt bir insanam. Niyə? İndi bir-bir sizə izah eləyəcəm. Çünki bu günləri yaşamaq, bu günə ölkəmizin və artıq incəsən bizim bu günə gəlməyinin, məhz Ulu Öndərimizin Heydər Əliyevinin gözəl bir tövsiyələr, addımlar və bugünkü biz xoşbəxtik, məhz incəsənət insanları və ətrafımızda olan insanlar, biz hamımız Ulu Öndərə çox borcluyuq. Uşaq olaraq mən musiqi ilə məşğul olmuşam, xorda oxumuşam, amma o dövrdə 89-cu illərin arasında çox çətin dövr idi, çünki ən ağıllı, ən bilikli insanlar bizim ölkəmizi tərk etmişdilər. Məhz Heydər Əliyev qoymadı. O, saxlatdırdı ən ağılı insanları, qoymadı ki, Azərbaycanı tərk edəsinlər və o, qalan müəllimlərin, mütəxəssisin əlindən, məhz mənim nəslim böyüyüb. Biz onlardan dərs aldıq, ibrət aldıq, hər şey öyrəndik və məsəl üçün mən indi müəllim kimi çalışıram, teatrda fəaliyyət göstərirəm, bizim kanalımızda gəlib çıxış eləyirəm və məhz əməkdar artist almışam, mən tərəqqi medalı almışam, yəni bunlara adi bir insan olaraq gəlib bu zirvələrə çatmışam. Mən çox xoşbəxt insanım və tələbə olaraq, yəni akademiyaya daxil olanda mən elə tələbələrdən idim ki, yüksək bal almışam və həmin il Heydər Əliyev o tələbələri yığıb və bizi ilə görüş keçirdi. Bizə elə gözəl ruh verib, bizi elə həm həyəcanlardı, həm də həvəsləndirdi, bizə çoxlu tövsiyə verdi və ölkəmizin gələcəyinə inanmağını məhz məndə elə bir hiss yaratdı. Mən heç vaxt öz ölkəmini nə qədər də dəvət olsa, dəvələr olsa... O gənclərə güvənirdi, bəli, onlara o öz güvəni də verirdi. O sözlər mənim ürəyimdə elə böyük bir iz qoydular. Mən də indi müəllim çalışaraq 18 il docentam, işləyirəm universitetdə və elə həvəslə işləyirəm. Mən elə tələbələrimizin, Azərbaycan tələbələrinin gələcəyinə inanıram. Məhz bu ruh demək olar ki, o sözlərdən, o tövsiyələrdən, o görüşlərdən yaranıb. Çünki dəfələrlə konsertlərdə iştirak edirdim. Teymur müəllimin orkestrin rəhbərliyinin altında neçə bizim qastrolumuz olub, neçə səfərlərimiz olub. Mən demək olar ki, bütün dünyanı gəzmişəm. Aziyanı, Avropanı, mən də adi insan. Yəni, mən musiqiçimiz yox idi ailəmizdə. Amma o ki,
hər dəfə Azərbaycan televiziya kanalı o zaman tək işləyirdi və o gözəl konsertlər, Xuraman və Fidan Qasımovanın konsertləri, Çingiz müəllimin gözəl o ifaları, kamera orkestri, simfonik orkestri, o həyat çox maraqlı idi və mənim kimi o gənci çox demək olar ki, cəlb edirdi. Və mən istəyirdim, mən də öz ölkəm üçün, mən də öz xalqım üçün nəsə eləyim. Və beləcə yaradıcılığınızın artıq ən yüksək dövrünü yaşayırsınız. Bəli, akademiya bitərəndən sonra musiqili komediya teatrı gəlib çalışdım və silsilə konsertlərdən məhz Heydər Əliyev gördü bu gənc mütləq opera. Təhsilim opera, opera sənətçi idim. O dedi ki, mütləq operada oxumalıdır. Yəni, mənim ürəyim o qədər doludur. Mən o qədər Heydər Əliyev. Biz sizi çox gözəl başa çıxırıq. O hissəri sözlə ifadə eləməkdir insan çətinliyi çəkir. Tural bəy, sizin də təbii ki, təbrik eləyirik və bu sevinç hissi sizə də məxsusdur. Bu dəqiqə siz də o sevinç hissini yaşayırsınız mükafatla bağlı. Birincisi, çox sağ olun ki, bizi bura dəvət eləmişsiniz. Dəfələrlə dəvət olunuruq. Ən mühüm günlərdən biri məhz 10 may. Bizim 10 may bildiyiniz kimi bizim doğrudan da bir bayram gününə çevrilib. Və bu bayram ərəfəsində 9 may böyük faşizm üzərində necə deyirlər, böyük qələbənin günündə bizi, yəni ölkə başçımız cənab İlham Əliyev bizi şad elədi, bizi yəni öz necə deyirlər, seçdiklərinizdən birini yəni ki eləyib və təltif edib və bu çox mühüm bir hadisədir. Hər bir sənətçinin, hər bir musiqiçinin yəni ki işində nəyə görə? Çünki bayaqları Teymur müəllim çox gözəl ifa elədi. Dedi ki, bəs biz heç nə əsirgəmirik. Biz öz sənətimizi veririk və bizim üçün bu belə pis çıxmasın. Bizim üçün bu sadə bir şeydir. Yəni, öz işimizi görürük. Bizim müəllimlərimiz bizə öyrətdiyimizi, bizim yəni içimizdə olan o vətənpərvərlik ruhu falan. Yəni, biz bunu əsirgəmirik. Amma bunun qarşılığında belə bir təltiflər, bu artıq bizə... Daha da stimul verir. Və inandırım sizə ki, bu bir... Bu, məsəl üçün, dövlət əhəmiyyətli işlərlə əlaqədar... Yəni, onlar bərabər və bizə də bir qayğı, musiqiçilərə, sənətkarlara bir qayğı. Çox gözəl gedir. Çox, valla, bilsiniz, inansız, çox böyük bir stimul yaradır. Və mən buradan da elə bütün sənətli dostlarıma da demək istəyirəm ki, yəni, o gün olsun, siz üçün də olsun. Əsas odur. Yəni, çalışın. Mütləq, heç kimin zəhməti yerdə qalmaq, hər biri o dəyəri görürlər. Teymur müəllim, onu da qeyd edək ki, Ulu Öndərin həqiqətən çıxışınızda çox gözəl qeyd etdiniz ki, o bütün sahələrin bilicisi idi, mədəniyyətin bütün sahələrini çox dərindən yaxşı bilirdi. Amma xüsusi olaraq onun musiqi zövqünə mən bir balaca toxunmaq istəyirəm. Çox gözəl özünün zümzümələri də var idi. Artıq biz bilirdik ki, hansı mahnılar xoşuna gəlir. Tohik Quliyevin. Tohik Quliyevin mahnıları. Qara qara bəstələri. Çox gözəl zövqi var idi. Çox gözəl, özü də ifa edirdi. Çox gözəl rəqs eləməyi var idi. Başa düşürüz, bu hamısı, yəni ki, o insandan danışırdı. Necə insan idi. Dahi şəxsiyyət idi. Ulu Öndər sözünə. Hatırlamaq istəyirəm. Həmişə böyük bir sevinclə və böyük bir məhəbbətlə izləyirəm o qadrları. Bilmirəm, hansı tədbir idisə, amma yadigin ki, Teymur müəllim, siz o tədbirdə olardınız. Ulu Öndərin Azərbaycan şeirini söyləməyə yadınızdadır. Hər birimizin və o kövrəlir, inansız. O səs. O kövrəlir axırda da və inansız hər dəfə o qadrlara baxanda böyük bir ruhla ki, mən də Azərbaycanlıyam. Mən həmişə fəxr etmişəm ki, mən Azərbaycanlıyam. Təbii ki, kəlamları hər birimiz üçün həyat devizidir. Hər birimiz də müstəqil Azərbaycan dövlətinin vətəndaşı olmaqdan qürur duyuruq. Bizim sənətçilərimizlə, sənətkarlarımızla qürur duyuruq. Təşəkkür edirik. Siz buna layiqsiz. Çox sağ olun. Minnətdarıq. Və xatırladaq ki, studiyamızın qonaqları xalq artisti Teymur Göyçəyev, əməkdar artistlər İnarə Babayev və Tural Ağasıyevdir. Biz Teymur müəllimi, təbii ki, əyləşin, indi musiqi olacaq, onu dinləyək, yola salacaq. Digər musiqiçilərimiz bizimlə bərabər olacaqlar proqramımız boyunca. Onlardan ifalar səslənəcək. İndi İnarə xanımı səhnəyə dəvət edək. Və təşəkkür edirik gəldiyiniz üçün, bizlə bölüşdüyünüz üçün bu xatirələri. Davamlı olsun uğurlarınız. Buyurun.
Bir daha sabahınız xeyir olsun, əziz tamaşaçılarımız. Və qeyd edək ki, bugün 10 may tarixinə təsadüf edir görüşümüz Ulu Öndər Heydər Əliyevi xatırlayırıq. Təbii ki, studiyamıza dəvət etdiyimiz qonaqlarımız öz təəssüratlarını bölüşdülər. Biz də onların xatirələri ilə təbii ki, Ulu Öndəri bir daha yad etdik. Və qeyd edək ki, Heydər Əliyevlə bağlı xatirələri olan daha bir şəxs var ki, onun şəxsi fotoqrafı idi, Rafiq Bağırov. Əslində, çox məsuliyyətli bir işin öhdəsindən gəlirdi. Bu cür tələbkar insanla çalışmaq elə də asan deyildi. Çünki o zövqlü bir insan idi, o nə istədiyini bilirdi. Və bilirəm ki, xüsusi məsuliyyət tələb eləyirdi, onunla bir arada, bir ortamda çalışmaq düşünürəm. Elədir ki, var. Baxmayaraq ki, Rafiq müəllim çox peşəkar bir fotoqraf idi, amma aralarında çox özəl bir səmimiyyət də var idi onları. Mən bunları Rafiq müəllimin müsahibələrindən oxumuşam və elə məqamlar olub ki, çox mötəbər tədbirlərdə belə müəyyən kadrlar var ki, hansı ki, biz onu dəfələrlə izləmişik. Onlar yalnız Rafiq müəllimi, yəni fotoqraf kimi orada 30-40 fotoqraf iştirak etsə də, onlardan bəzilərinin müəllifi ancaq Rafiq müəllimi. Xüsusilə Ulu Öndərin əlin neftə batırıb, üzünə çəkdiyi o kadr gəyin ki, hər kəsin yadınadır. Həmin o kadrında müəllifi məhz Rafiq Bağırabdır. Və xatirələri həddindən artıq çoxdur Rafiq müəllimi. Bəli, sıradakı sujetimizdə Rafiq müəllimin xatirələri ilə tanış olacaq. Xüsusi özəl xatirələrdən danışacaq. İzləyək. Ulu Öndərlə ilk tanışlığım bizim Azərbaycan televiziyasında işlədiyim dövrdə olmuşdur. Günlərin bir günü mənə təklif olundu ki, Heydər Əliyevin portretlərini çəkmək lazımdır. Heydər Əliyev o vaxtı Ali Sovetdə sədr idi. Mən o şəkilləri çəkdikdən sonra təqdim elədim. Bundan sonra mən onunla başladım işləməyə. Mən həmişə yadıma gəlir ki, birinci dəfə biz Amerika prezidentinin kabinetində olanda o şəkilləri çəkmişdim. Bu, çox məsuliyyətli bir tapşırıq idi. Və o lentləri Bakıya gələnə qədər, bilirsiniz, özümdən qırağa saxlaya bilmirdim. Çünki insan əgər o kadr olmasa, demək olar ki, o səfər baş tutmalıdır. Ulu Öndər bir dəfə mənə irad tutdu ki, yaxşı, sən bu kitabların hamısında sən məni qalstuqla, məsələn, yüksək səviyyəli dövlət tədbirlərini hamısını verirsən, axı, sən mənimlə hər yerdə olduğuna görə çox az vaxtlarda o istirahat edirdi. Məni bəs onların istifadə eləmirsən, onun mənim yadıma saldı və mən onun dediyi üzərində işlədim və gözəl bir kitab hazırladıq. Qalstuqsuz prezident. O nə deməkdir ki, məsələn, bu iş vaxtından əlavə, haradasa istirahət zamanında qalstuq, yəni qalstuqu olmayan kadrlar. O kitab çox böyük bir marağa səbəb oldu. Böyük şəxsiyyətlə işləmək elə bil ki, nəsib oldu. Bilirsiniz, bu hər adama nəsib olan bir şey deyil. Çünki o dünya şöhrətli bir insan idi və onunla işləmək həm çətin, həm də məsuliyyətli idi. Müzik
Efirimiz davam edir. Əziz tamaşaçılarımız, Ulu Öndər Heydər Əliyev ilə bağlı xoş xatirələrimizi bölüşürük. Təbii ki, studiyada yenidən qonağımız var, həm də xüsusi olaraq bizimlə tamaşaçılarla xatirələr bölüşəcək. Həm söhbətimiz xalq rəssamı Səlhat Məmmədovdur. Xoş gəlmişsiniz Səlhat Məmmədov. Sabahınız xeyir olsun. Sağ olun. Bu gün də gözəl bir gündür, gözəl bir bayramdır Azərbaycan xalqı üçün, bir xoş gündür. Çünki bilirsiniz, həyat belədir ki, bizim də mənim şəxsi həyatım Heydər Əliyevlə, bizim Ulu Öndərlə bağlıdır və onun deməli respublikaya birinci katib kimi gələn gündən mən deyilir rəssamlıq akademiyasını bitirib Azərbaycana qayıtmışam. Ona görə də doğrudan da mənim üçün də çox ənəmətli gündür, xoş gündür. Səlhan müəllim, Ulu Öndər, bax, dəfələrlə qeyd eləmişik mədəniyyətin digər sahələri olsun, rəssamlıqla bağlı da. Xüsusi bir peşəkar bir rəyi var idi, bir nitq söyləməyi var idi, fikir bildirməyi var idi. Hansı əsər olur olsun, fərq etməzdi. Bir rəssamlara stimul da verirdi. Sizin də şəxsi dialoglarınız olub, Ulu Öndərlə bağlı əsərlərinizlə tanış olub dəfələrlə. İstəyirik bu barədə məlumatları bölüşəsiz. Bilirsiniz, sadəcə mən demək istəyirəm ki, bu günlərim, Ulu Öndərin həddindən artıq mədəniyyətə, incəsənətə çox böyük hörməti və var idi. Bugün biz bayram elədiyimiz Qarabağda o vaxtlar, hələ o devirdə, bax, fikirləşin, nə qədər heykəllər aşıb. Üzeyr Hacıbəyəmin heykəli, baxın, Bülbülün heykəli, Nahtavanın heykəli. Yəni, bu, bilirsiniz necə, Vaqifin məqbərəsi, o hamısı... Heydər Əliyevlə bağlı Qarabağa sevgisi, Qarabağa məhəbbəti, Qarabağı sevməyidir. Bilirsiniz, o hət Qarabağı Azərbaycan mədəniyyətinin nə qədər zəngin olduğunu, Qarabağdan nə qədər gözəl insanların Azərbaycan mədəniyyətinə dövsü verdiyini, ya bu günlərim böyük yaradıcı işlərlə məşğul olmalı, bu günlərim onu da göstərir. Bu gün isə, bilirsiniz, o Heydər Əliyev gedəndən sonra, siz bildiniz ki, Qarabağda o heykəllərin başında nə gəldi? Yəni, o bizim hörmətli prezidentimiz birinci o onun o idi ki, mədəniyyətə hörməti, incəsənətə o hörməti, o devrə. Ona görə birinci heykəllər qayıtdı ora. Siz gördünüz, hələ adamların getməmişdən qabaq birinci bizim mədəniyyətimiz qayıtdı gənə öz yerinə. O hər halda bu iki bir xəttin bir yoludur, bilirsiniz. Bu doğrudan da Heydər Əliyev, İlham Əliyev. Mədəniyyətə nə boyda tövsiyələr verir, nə boyda köməkli edir və nə qədər sevirlər. Yəni, mədəniyyətin kökünü sevirlər, incəsənətin kökünü sevirlər. Bilirsiniz, bu, böyük bir, doğrudan da xalqa bir böyük qüvvət verir və mədəniyyət incəsənət xadimlərinə çox böyük bir hörmət verir. Biz izləyirik, Bülbülün üstüdü, cənab prezident onun açılışını etdi. Yəni, bu, böyük bir məsələdir, bilirsiniz. Ulu Öndər Bakıya qayıdandan sonra, yəni, o mədəniyyətə tamam bir, başqa bir nəfəs verdi, tamam bir, yeni bir gözlə baxıldı. Çünki, belə ki, bax, mən o devri çox yaxşı yadımdadır. Rəssamlar, özünlə rəssamları aparırdı kolxozlara, safxozlara. Hər səfərlərində olurdu, deyəsən, Səlhan müəllim, əksər səfərlərində. Olmuşam, əsasən, bax, mən ən əsas onu demək istəyirəm ki, o mədəniyyəti xalqla bağlamağa başladı. Mədəniyyəti rayonlara apardı, kənd rayonlarına apardı, qalxozlara. Yəni, onlar mədəniyyəti göstərdi ki, bizim kökümüz burdandır. Yəni, bu mədəniyyətin bütün ona görə də siz götürün. Bax, o devrin silsələrində nə qədər bizim... adamların portretləri var. Bax, kənd adamlarının, yaradıcı adamlarının, yəni nə qədər bizim mənzərələrimiz var o devrə aid. Bax, Maral Rəhmanzadəni özü gedirdi neft daşlarında. Bu hamısı bilirsiniz, o Ulu Öndərin tapşırığından, ürünlərin sevgisindən biz də bəhrələnib və belə yaradırıq, əsərlər yaradırıq. Bu günlərim o devrə baxanda, doğrudan da insanlar baxır ki, nə boyda bizim rəssamlarımız yaradıcı işlərlə məşğul olub. Bizim rəssamlarımız o vaxtlar adlar alırdılar, o vaxtlar imadxanlar hədiyə verirdilər. Bax, o devirdə bəlkə də 400-500-ə yaxın imadxanlar dikildi.
Bunlar təmənnasız olaraq məhz rəssamlara verilirdi. Təmənnasız, bilirsiniz necədir? Təmənnasız, o bir rəssamlar ittifaqına verirdi. Rəssamlar ittifaqı da bunlara verirdi. Təmənnasız orada çalışırdılar. Amma Ulu Öndərin ikinci dəfə qayıdışından sonra, ondan sonra ölkə dağılmışdı, hətta siz başqa sistemə keçirdik. Ona görə Ulu Öndər o devri qayıdışından sonra o birinci fikirləşdi ki, sənət adamı, bu rəssamların 400-500-dən imadxanaları var. Onlar başlayacaqlar sahibkarlıq eləməyə, almağa, ondan sonra başqa-başqa. Çünki o bizim deyil idi. Mənim imadxanam. O istəyir ki, sırf rəssamlar yaradcılıqla məşğul olsun. Yəni, qayğılar onları işlərindən ayırmasın. Elə deyilmi, Səhəm əlbəttə, əlbəttə. Biz bax, o fikirləşdik ki, bax, bu rəssamdır. Sabah bunun emanxanasını əlindən. Yəni, o devirdə o qədər onun problemləri vardı, amma bu problemlərlə məşğul oldu. Yəni, bütün rəssamlara təmənnasız emanxanlara hədiyə verdi. Biz olduq sahibkar, yəni nəyimsə oldu. Amma bu, yaradıcı insan üçün çox vacib idi o. Əlbəttə. Çünki o, emanxanada bir rəssam öz daxili dünyasını o tabloya köçürə bilərdi. Elementar elə bizim təbliğ başladı, Azərbaycan mədəniyyətini xaricdə təbliğ eləmək. O vaxtda əgər Moskva var idi, Moskvanın üstündən gedirdisə, nəsə eləyirdisə, bu günlərim o fikirləşdi ki, Azərbaycan mədəniyyəti dünya mədəniyyətinə göstərməlidir bizim kökümüzü, bizim mədəniyyətimizi incəsələmişsiniz. O devirdə, inandırım sizə ki, Birləşmiş Millətlər Təşkilatının binasında Səttar Bəhluzadənin sərgisini nümayiş etdirməyə başladı. Çox istədi ki, orada o fikirləşdi ki, bir dəfəli bütün diplomatik korpuslar hamısı bizim sənətlə tanış olsunlar. Çünki o bilirdi ki, mədəniyyətin gücü tamamilə fərqdir. Mədəniyyətin gücü ilə də dünyada necə güclü dövlət olduğunu göstərmək mümkündür. Mədəniyyətin dili ilə. Bilirsiniz, yəni deməklə bütün bu məsələlər, bəlkə də yüz illərlə danışsan, bu xırda-xırda o incəliklər hamısı yada düşəcək. Bunların hamısını söyləyəcəksən ki, nə qədər doğrudan da. Mən dostlarla yığışanda, elə xaricdən qonaqlarla yığışanda, Ulu Öndərdən danışanda, Mən o qədər onlara maraqlı olur ki, çünki bilirsiniz, o səviyyədə insan bəlkə də bu dünyada yox idi. Cansı ki, bu qədər insanını, mədəniyyətini, incə sənətini, xalqını sevən bir insan idi. Bilirsiniz, bu doğrudan da elementar götürək. 2000-ci ildə Rəssamlıq Akademiyası yaratdı. Bəli. Bu fikirləşdi ki, Azərbaycanın mədəniyyəti inkişaf eləməlidir. Biz hamımız xaricdə oxuyub gəlmişdik bir Moskvada, Stalinqradda, ocaqda. Bu fikirləşdi ki, bu günlərim ayrı bir belə ocaq yaratmaq lazımdır ki, bu daha da inkişaf eləsin. Elə bu saat hesab eləyəndə, haradasa bir 5000-ə yaxın incəsənət rəssam, dizayner, xalçacı, yəni heykəltaraş, qrafik rəssam bu günlərim çalışır. Onların, bilirsiniz, o böyük bir mədəniyyətə böyük bir təkandır. Bəli. Səhəm alım, qeyd elədiniz ki, mənim xüsusi biz qadr arxası məqamlarda, diyaloq quranda xüsusi məqamlarımız var. Məqamlarımız olub ki, ünsiyyətimiz olub ki, mən onları vurulamaq istəyirəm. İstəyirəm o xatirələri bölüşəsiniz bizlə. Hə, bilirsiniz, necədir? Doğrudan da Ulu Öndər çox maraqlı bir insan idi. Biz o rayonlara da gedəndə, hətta biz fikirləşirdik ki, axşam olacaq, biz Ulu Öndərlə oturub söhbət edəcəyik və onun maraqlı söhbətlərinə qulaq asacaq. O çox maraqlanırdı ki, ümumiyyətlə, bizim deməli səsimizdən eşitmək istəyirdi ki, ümumiyyətlə, Respublikanın inkişafını, mədəniyyətin inkişafını, incəsənətin inkişafını oturub, İnandırmışsa ki, axşam başlayırdı saat 8-dən, 9-dan tez oturmurdu, çünki 9-da qədər gəlirdi. 9-dan sonra oturub, bizə saat 1-ə, 2-yə qədər söhbət edirdi, maraqlanırdı, problemlərini həll edirdi. Hətta mən bir dənə də sizə epizod danışım ki, bu Almanyada bir səfər var idi, rəsmi səfəri var idi Ulu Öndərin. Getmişdik Almanyaya, bu fikirləşirdi ki, bilirsiniz, O rəsmi səfər 2-3 gün olur da, bilirsiniz də. Orada o qədər problemlər olur. Amma yox, bu adam özünlə bir rəsm əsərlərdir, istəyir də aparsın. Bir
həm siyasət qalırdı bir qıraqda. Siyasətin içində bizim mədəniyyətimizi göstərmək istəyirdi, bizim incəsənətimizi göstərmək istəyirdi. Ona görə özünlə bir sərgi aparmışdıq. 2-3 günlük səfər idi. Sərgi Kolun dəvəti ilə olmuşdu oranın kansleri. Sərgi salonu böyük bir foyədə Səttar Bəhruzadənin 60-a yaxın sənət əsərlərini aparmışdıq. Deməli, sənət əsərlərini astıq işləri. Mənə dedilər ki, 20 dəqiqədən çox olmayacaq. Yalnız siz göstərirsiniz, ondan sonra qiyafət var, başqa bir. Mən 20 dəqiqə protokoldur da, filiz qayda qanım. İnandırım sizə ki, Koyundan Ulu Öndər gəldilər içəri. Mən bir neçə dənə işi göstərəndən sonra gördüm ki, bilirsiniz, o Azərbaycanı o qədər sevirdi ki, o mənzərələri o qədər tanıyırdı ki, mən çəkirdim qırağa, başladı. Özü bütün o Səttar Bəhruzadənin çəkdiyi əsərləri, Naxçıvan dağlarından tutmuş, Qarabağ mənzərələrini, hamısını Səttarın sadəcə özü təhlil edə, bir də ki, bütün Azərbaycanı Kolə tanıtdı. Yəni, sənət əsərlərinin üstündən tanıtdı, bilirsiniz. Sadəcə mən nəyi deyirdim? Sanki öz əsərləri imiş kimi. Əlbəttə, sadəcə nəyi deyirdim? Texnikasını deyirdim, yəni əsərini. Bu bir saat çəkdi, bilirsiniz. 20 dəqiqə yerinə bir saat Ulu Öndər o sənət əsərlərini onlara təbliğ elədi və doğrudan da onlar da heyran oldular. Yəni, o doğrudan da Azərbaycanı tamam bir saatı bütün Azərbaycanı həm mədəniyyətimizi tanıtdı, həm də iqtisadiyyatımızı tanıtdı. Çünki orada mənzərələr var idi, orada çox gözəl belə mədən insanlar var idi, çalışan insanlar rayonlarda yətlərdir. Yəni, çox böyük bir, bilirsən, o adam həddindən artıq mədəniyyəti çox yaxşı bilirdi. O bilirdi ki, mədəniyyəti siz, yəni, dövlət yoxdur. Onu çox yaxşı bilirdi. Hamı ilə də ad-bu-ad tanıyırdı hamı. Ad-bu-ad tanıyırdı, bilirsiniz. Hamını bilirdi, hamını... Diqqəti ilə, qayrısı ilə... Əlbəttə, əlbəttə, çox diqqəti nəzərdir. Həqiqətən də, bugün studiyamıza gələn bütün qonaqlarımızdan onların o xatirələrini eşitmək, o təsiratlarını eşitmək çox xoş oldu. Səlhat müəllim, yaxşı ki, varsınız. Çox sağ olun ki, bax, bugün dəvətimizi qəbul edib gəldiniz. Sizin dilinizdən eşitmək də bizim üçün ayrı bir şərəfdir. Çox sağ olun, sağ olun. Mən sizə deyim ki, bax, elə Ulu Öndərin yüzilliyi ilə əlaqədar bizim Rəssamlıq Akademiyası İstanbulda çox böyük bir sərgi elədi. Çox həddindən artıq bir 70-ə yaxın rəsm əsərlərini İstanbulda böyük bir sərgi salonunda nümayiş etdirib, bəlkə yüzlərlə insanlar gəlirdilər, baxırdılar. Mütəmadi olaraq Səhər Çayqı komandası bununla bağlı materialları təqdim edirdi. Tamaşaçılarımızı məlumatlandırırıq. Bu münasibətlə də siz təbrik edirik. Təbii ki, bütün bu sərgilərin hər birdə Azərbaycan mədəniyyətinin dünyada tanınmasına öz köpəsini verir, xidmət edir. Təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq gəldiyiniz üçün. Qonağımız, xalq rəssamı Səlhab Məmmədov idi, əziz tamaşaçılarımız. Bizim isə digər bir sujetə keçidimiz olacaq. Bəli, qeyd edək ki, elə Ulu Öndər Heydər Əliyevin qarşısında çıxış eləyən sənətkarlarımızdan biri də Xuraman Qasımovadır və xüsusilə biz xatırlırıq, yəni ki, o kadrlarda bizə təqdim olunacaq. Məhz bu çıxışlardan sonra Ulu Öndərin Xuraman xanımla, təbii ki, o söhbəti də bizim yadımızdadır. Gəlin eşitə Xuraman xanımın təsiratlarını. Mən düşünürəm ki, bəlkə elə bu bəsdir, daha mənim danışmağıma ehtiyac yoxdur. Əziz Fidan xanım, əziz Xuraman xanım, mən sizi 25 yaşınız münasibəti ilə təbrik edirəm. 25 illik yaradıcılıq fəaliyyətinizlə təbrik edirəm. Sizə can sağlığı arz edirəm. Daimi belə gözəl olasınız.
həmişə xoşbaxt olasınız. Və bu gözəl səsinizi də, gözəl istedadınızı da qoruyub saxlayasınız. Fidan xanımın və mənim həyatımda Heydər Əliyevin rolu çox böyük olub. Bilirsiniz, elə səhnəyə gəldiyimizin ilk illərindən Heydər Əliyev incəsənətə verdiyi qiyməti hamımız çox gözəl bilirik. İncəsənət və mədəniyyət xadimlərinə göstərdiyi qayğını, qiyməti hamı çox gözəl bilir. Çox, çünki incəsənət xalqın bir göstəricisidir, hər xalqın bir göstəricisidir. Dünyada hər xalqı onun mədəniyyətinin, onun incəsənətinin səviyyəsi ilə tanıyırlar. Və ona görə də Heydər Əliyev bu sahəyə böyük bir önəm verirdi. Ona görə mən xoşbaxtam ki, biz Fidan xanımla daima onun diqqət nəzərində idik bizim sənətimiz. O qiymətləndirirdi yüksək. Və biz də çalışırdıq o verdiyi qiymətə layiqli sənətçilər olaq. Əgər ölkə başçısı səni qiymətləndirir, bundan böyük nə ola bilər ki? Çox gözəl, çox yaxşı. Çox yaxşı siz günləri oxudunuz, çox yaxşı öz istedadınızı bizlərə nümayiş etdiniz, göstərdiniz. Mahallar da gözəldi, musiqi də gözəldi. Sizə həsr etmişim. Amma sizin səsiniz hamısından gözəldi. Sağ olun, gedər. Amma siz bütün bu konserti biz sizə həsr etmişim. Yəni sizin canlı səsinizi, biz necə öz təbriklərimizi sizə bildirəydik. Rəssam deyilik ki, rəsmi yazaq, ondan sonra heykəl sənəş deyilik ki, heykəl sizə bağışlayaq. Öz canlı səsimizi sizə bildirəyik. Hər şey etdik. Öz canlı nəfəsimizi sizə bütün verdik. Çünki siz bizim yaradıcılığımıza çox böyük diqqət, elə hamımız. Onunla görüşlərimiz, onunla söhbətlərimiz, səmimi görüşlər, harada ki biz birlikdə həmi gülmüşük, həmi kədərlənmişik. Bunlar unudulmaz bir səhifələrdir həyatımızda. Özü deyərkən, mən Azərbaycanda hər zaman olacam, hər zaman yaşayacam. Həqiqətən də biz yaşadıqca, Azərbaycan yaşadıqca Heydər Əliyev yaşayacaq. Çünki o öz vətənini sevərək çox böyük işlər görmüş Azərbaycan üçün və indi də ruhu şaddır ki, Qarabağ işgalçılardan azad olunub. Davam edirik. Biz davam edirik, əziz tamaşaçılarımız. Ulu öndər Heydər Əliyevin 100 illiyi ilə, daha doğrusu 101 yaşı tamam olur bugün və onunla bağlı proqramımızda müxtəlif sahələr haqqında danışırıq və qeyd etdi ki, mədəniyyətin bütün sahələrində Heydər Əliyevin imzası, toxunuşu var. Xüsusilə biz teatr sahəsində qeyd etmək istəyirik. Baxmayaraq ki, o gərgin qrafiklə işləyirdi. Həm ölkə daxili, həm ölkə xarici Bəli. Siyasət onun bir xeyli vaxtını alırdı. Amma bütün bunlara baxmayaraq, incə sənət insanları da diqqətindən kənarda qoymurdu. Vaxt, zaman tapıb mütləq teatrlara üst tuturdu, izləyirdi. Hətta öz təəssüratlarını da təbii ki, aktyorlarla paylaşırdı. Bəli, əməkdaşlarımız da elə bu mövzuda ətraflı süjet hazırlayıblar Ulu Öndərin. Mədəniyyət sahəsinə, xüsusilə teatr sahəsinə göstərdiyi qayğı ilə bağlı izləyək. Biz fəxr edirik ki, bizim xalqımız belə qədim, zəngin mədəniyyətə malikdir. Bugün mədəniyyətimizin çoxşaxəli inkişafı, dünyada tanıdılması ümummilli lider Heydər Əliyevin adı ilə bağlıdır. O, uzaq görən siyasətçi, dövlət başçısı olmaqla yanaşı, mədəniyyətimizin də kamil bilicisi idi.
onun teatr səhnəsinə olan diqqət və qayğısı, sevgisi də bu baxımdan xüsusilə fərqlənirdi. Çünki Heydər Əliyev teatr sənətinin mahiyyətini, insanlara təsirini, tərbiyəvi əhəmiyyətini, ideya estetik keyfiyyətini dərindən duymaqla yanaşı bu sənətə yaxşı bələd idi. Çox böyük şəxsiyyət idi. Ulu öndərimiz hər bir sahənin bilicisi olduğu kimi incəsənəti də teatrşünaslardan da çox bilirdi. Həmişə teatrlara gələrdi, tamaşalara gələrdi və tamaşa haqqında o qədər gözəl təhlil edərdi ki, hətta teatrşünasdan da çox yaxşı təhlil eləyərdi. Yəni, o, misal üçün, Səməd Vurğunun Fərhad və Şirin tamaşasını. İnanın, tamaşa haqqında o qədər gözəl fikirlər söylədi, danışdı. Mənim ilk dəfə Ulu Öndərimizlə görüşümüz Böyük Füzulinin 500 illik yubileyi ərəfəsində olmuşdu. Leyli Məcnundan bir kompozisiya oxudum. Onda mən hardasa 2 il idi Məcnunu ifa edirdim. Və o pərdənin arxasına gələndən sonra o mən biz də həmin geyimdə idik. O bizi gördü və dedi ki, bax əsl Məcnunu oxşayan, nə bilim, forması, səsi, gənc də belə ki, bir Məcnun gəldi səhniyə, yəni çox yəni bəyəndi. Heydər Əliyevin teatrları olan diqqətinin nəticəsində onların repertuarları mütəmadi olaraq yenilənir, zənginləşir, klassik əsərlərin yozumuna müasir baxış daha da qüvvətlənirdi. Ulu öndərin Azərbaycanın görkəmli sənətkarlarına fəxri adların verilməsində də böyük xidmətləri olub. Onun mütəmadi olaraq teatrlara gəlişi, tamaşadan sonra səhnə arxasına keçib aktyorlarla görüşməsi və fikir söyləməsi yaradıcı kollektivi daha da həvəsləndirirdi. Oxuduğumuz muğamların, məsələn, musiqilərin mətninə diqqət eləyirdi. Dədə Qorqudun yubileyi keçirilirdi və orada da mən birinci hissədə oxumuşdum. Dil haqqında aylar ötür, il dolanır, gedən geri dönən deyil, Laçın Kölünün pərvaz edib səmasından elən deyil. Və sonda bizlə görüşəndə, mənə əl verib görüşəndə belə baxdı, dedi ki, oxuduğun muğam sözləri kimin sözləri idi? Üstündən bir 4 saat keçmişdi. Və mən ona dedim, dedi ki, bəh-bəh, nə gözəl yəni söyləyib dil haqqında. Heydər Əliyevin səhnə söhbətlərini izlədikcə, burada teatrşünaslığın təməl anlayışlarını hiss etmək mümkündür. Bu da onun incəsənət olan marağının və izlədiyi tamaşaları necə diqqətlə analiz etməsinin göstəricisidir. Heç şübhəsiz ki, onun böyük diqqət və qayğısı nəticəsində inkişaf edən Azərbaycan teatrı gələcəkdə daha yüksək sənət zirvələri fəth edəcək. Bəli, əziz tamaşaçılarımız, elə bu məqamda istəyirik ki, Ulu Öndərin teatra olan böyük dəstəyi mövzusunu davam elətdirək və hal-hazırda biz canlı bağlantıya qoşulacağıq. Telefon xəttində xalq artisti Nurəddin Mehdi xanlı bizimlə əlaqə saxlayacaq. Nurəddin müəllim, sabahınız xeyir. Sabahınız xeyir olsun, Nurəddin müəllim, salamlayırıq sizi. Sabahınız xeyir, sabahınız xeyir olsun. Siz də o xoşbəxş sənətkarlardansınız ki, məhz tamaşalarınızı Ulu Öndər Heydər Əliyev izləyib, onun tövsiyələrini, onun xoş sözlərini eşitmisiniz. Sizin də təəssüratlarınızı eşitək bu önəmli gündə. Bilirsiniz, mənə belə gəlir ki, Azərbaycanda elə bir sənət adamı yoxdur ki, onun həyatında Ulu Öndərimizin xeyirxah imzası olsun. Bu və yaxud digər şəkildə. Bilirsiniz ki, Heydər Əliyevin Azərbaycanda Sovet hakimiyyəti dövründə də və müstəqillik dövründə dövlətimizin başçısı olduğu dövrdə də Azərbaycan mədəniyyəti özünün renesansını yaşayır. Ədəbiyyatda, musiqidə, teatrda, kinoda, bütün sahələrimiz üzrə, hələ mən sahki Azərbaycan iqtisadiyyatından danışmıram, bütün başqa sahələrdən danışmıram. Sadəcə olaraq, bu, bizim mədəniyyət sahəsi ilə bağlıdır. Ulu öndərimiz Azərbaycan mədəniyyətinin, Azərbaycan xalqının milli mənəvi dəyərlərinin hamisi olub. Bax, indi o hamili prinsipini, bugün onun adını daşıyan Heydər Əliyev fondu o misiyanı davam elətdirir. Azərbaycan mədəniyyətinə hamili eləyib. Ulu Öndərin Azərbaycanın bütün taleyində və tarixində 60 il müddətində bir fəaliyyəti var.
bir insan ömrü, ömrünün 60 ilini xalqına, ölkəsinə, millətinə sərf edibdir. Sözünüzə qüvvət, Nurəddin müəllim. Onu da qeyd eləyək ki, elə Azərbaycanda teatrın inkişafına ən böyük dəstəklərdən biri məhz yeni teatr binalarının tikilməsi, əsaslı təmir bərpa işlərinin aparılması da məhz Heydər Əliyev tərəfindən həyata keçirilib. Həmçinin aktyorların, sənətkarlarımızın, teatr xadimlərinin təltif olunması, onlara təbii ki, mükafatların verilməsi, fəxri adların verilməsini də biz mütləq qeyd etməliyik. Bax, sizə mən bir şey söyləyeyim də. Dünənləri bizim dövlət başçımız, cənab möhtərəm prezidentimiz İlham Əliyev incəsənət xadimlərinə prezident mükafatının verilməsi ilə bağlı sərəncam imzaladı. Bəli. Bəli. Bax, bu prezident mükafatı Məzulu Öndərin imzası ilə o vaxt təsis olunubdu. Çünki o zaman Azərbaycan teatrı, belə deyək, tənəzzülünü yaşayırdı. Bir çox sənət adamları sənətdən uzaqlaşıb gedirdilər. Çünki kifayət qədər çətinliklər var idi. Bunun qarşısını almaq məqsədi ilə o mükafat təsis olundu. Artıq neçə illərdə bu davam edir. Yəni demək istədiyim ondan ibarətdir ki, Ulu Öndər daima Azərbaycan teatrı haqqında düşünüb. Azərbaycan kinosu haqqında düşünüb. Sənət adamlarının həyat şəraitinin yaxşılaşdırılması ilə bağlı, onları fəxri adların alması ilə bağlı. Bax, mən də o insanlardan biriyəm ki, mən bütün fəxri adları Məzulu Öndərin imzası ilə olur. 1998-ci ildə mənə əməkdar artist fəxri adını verildi. 2002-ci ildə Azərbaycan Respublikasının xalq artisti fəxri adını verildi. 2000-ci ildə o ilk təsis olunan mükafatın ən yuxarı dərəcəsini alanlardan biri mən olmuşam. Elə bir tamaşa olmurdu ki, bu öndə tamaşa gəlsin, tamaşadan sonra sənə arxasına keçirdi, tamaşanı müzakirə edirdi, hər kəsin dəyərini, qiymətini verirdi. Xüsusi bir sevgisi vardır, həmişə də deyirdi ki, bu teatr mənim teatrım. Doğrudur. Demək istəyirəm ki, yəni Heydər Əliyev şəxsiyyəti haqqında danışanda böyük Azərbaycanlı, böyük dövlət və siyasət adamı, gözəl ailə başçısı, gözəl həyat yoldaşı və bütün ömrünü, həyatını, fəaliyyətini ölkəsinə və millətinə sərf eləyən və bu millətin övladı olduğu üçün fəxr eləyən çox böyük bir kişidir, çox böyük bir şəxsiyyətdir. Bəli. Onun o kövrələ-kövrələ içindən gələn hər bir millətin öz milli mənsubiyyətinə fəxr eləmək haqqı var. Və mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Bu günləri bu, hər bir Azərbaycanlı üçün bir şuara, bir çağırışa çevirir. Bəli, bəli, Nurəddin müəllim. Ona görə də, sabahlar bizim Ulu Öndərin dünyaya gəliş günüdür. 101 illik idi. Bugün, Nurəddin müəllim, bugün 10 may tarixində biz bugün qeyd edirik. Hələ belə davamlı şəkildə belə 101 illər çox olacaq. Və siz bilirsiniz ki, dövlət başçımı cənab İlham Əliyevin sərəncamı ilə bir çox sənət adamlarına, incəsənət adamlarına Heydər Əliyev 100 medalı verildi, təltif olundu. Onlardan biri də mənəm. Bu medala layiq görüldüyümə görə təşəkkür edirəm dövlət başçımıza. Eyni zamanda böyük fəxarət hissi ilə düşünürəm ki, bu mənim təkcə mənə yox, həm də teatr sənətinə, teatr mədəniyyətinə verilən bir qiymətdir. Təbrik edirik, Nurəddin müəllim, sizi təbrik edirik ürəkdən və bilirik ki, Ulu Öndərin doğum gününə ərəfəsində məhz həmin gün Şuşada, artıq Azad Şuşada ənənəvi Xarı Bülbül festivalı keçirir, beynəlxalq festival keçirir. Və siz də yol üstəsiniz, səfərdəsiniz. Ora qonaqlarımız gəliblər. Biz də yol üstüyük, ora gedirik. Mən Şuşada keçmişdə də çox olmuşam. Azad olunandan sonra da dəfələrlə olmuşam. Bəli, Şuşa bizim mədəniyyətimizin paytaxtıdır. Bəli. Şuşa bizim hər bir Azərbaycanlının ürəyində qoruduğu, saxladığı ən gözəl hisslərdir, gözəl duyğulardır. Şuşa deyəndə biz Azərbaycanın musiqi mədəniyyətini, Azərbaycanın tarixi ilə bağlı, ədəbiyyatı ilə bağlı böyük-böyük şəxsiyyətlərini xatırlayırıq. Ona görə Şuşa hər bir Azərbaycan üçün əziz və doğma bir yerdir. Biz indi ora gedirik. Ulu Öndərin arzuları, vəsiyyəti həyata keçib, Nurəddin müəllim. Bəli. Məsələ burasındadır ki, o zaman çoxları ümitsiz idilər, ümidlərini itirirdilər ki, biz bir ora qayıdacaq mı, biz də bu yerə gedəcəyik mi?
Ama o önderin çıkışlarını eğer izleyenler belki görürler ki hemşe değildi ki. Biz Şuşasız yaşayabilmərik. Biz ora qaydacıyıq və mütləq qaydacıyıq. Və onun bu dediyi sözləri, yəni onun arzusunu yerinə yetirən bütün mənada onun varisi olan bizim cənab prezidentimiz, Ali Başkomandanımız oldu və fəxrinin də söylədi ki, bəli, mən xoşbaxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Bəli, bu xoşbəxt günləri yaşayırıq. Nurəddin müəllim, bu xoşbəxt günləri yaşayırıq. Sizə uğurlar arzulayırıq. Bilirik ki, sabahdan etibarən, deməli, mayın 11-dən 13-ü də daxil olmaqla Doğma Şuşamızda və Laçında Xarı Bülbül Festivalı keçiriləcək. Artıq 4-cü ildir ki, qələbəmizi qazandıqdan sonra, doğma torpaqlarımıza ayaq basdıqdan sonra bu festival start götürüb. Amma unutmaq lazım deyil ki, məhz 14 yanvar 1982-ci ildə məhz ilk dəfə Xarı Bülbül Festivalı Ulu Öndərin iştirakı ilə Doğma Şuşada keçirilmişdi. Məsələ, bu tarixi günün də əsası o gündən qoyulub və bugün də digər ənənələr kimi mədəniyyətimizdə hansı ki o ənənələr var ki, öz özlü kökü ilə bugün də yaşamaqdadır. Doğru. Və elə Xarı Bülbül Festivalının bugün də yenidən Doğma Qarabağa qayıtması bir daha onu göstərir ki, Azərbaycan mədəniyyəti sarsılmazdır. Azərbaycan mədəniyyəti dünyada tanıdılmağa layiqdir mədəniyyətdir. Bəli, biz artıq öz tarixi torpaqlarımıza qovuşmuşuq. Hər bir Azərbaycan xalqının nümayəndəsi bununla qürur duyur və qeyd eləyək ki, Şuşa ilə bağlı ilə Şuşa şəhəri 2024-cü il İslam dünyasının mədəniyyət paytaxtı elan olunub. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev ötən ilin noyabrında bununla bağlı tədbirlər haqqında da sərəncam imzalayıb. Odur ki, Şuşamızda işğaldan azad olunmuş ərazilərimizdə bayram bayrama qarışıb. Bəli, əziz tamaşaçılar, bugünkü proqramımız önəmli bir günə təsadüf edirdi. Düşünürəm ki, bəzi tarixi şəxsiyyətlər var ki, onlar müəyyən bir missiyanın arxasınca bu dünyaya gəliblər. Belə nadir şəxsiyyətlərdən biri də Ulu Öndər Heydər Əliyevdir ki, Azərbaycanın bugünkü inkişafını məhz təməli sağlam qoyulan dövlətimizə biz borcluyuq, Ulu Öndərə borcluyuq və bugün də Azərbaycan inkişaf eləyir. Heydər Əliyev strategiyası öz yolundadır və inanırıq ki, gələcəyimiz daha da parlaq bugünkündən daha da mükəmməl olacaq. Bu istiqamətdə də böyük işlər görülür təbii ki. Bugünkü buraxılışımızda da əziz tamaşaçılarımız, qonaqlarımızla birgə Ulu Öndərlə bağlı xatirələri eşitdik. Onun Azərbaycanın bütün sahələrinə olan diqqətini, qayğısını gördük, video materiallardan izlədik və qonaqlarımız şəxsən onlarla ünsiyyətindən danışdılar. Təbii ki, hər birimiz qürur duyuruq bu tarixlə. Hər birimiz bir daha fəxr edirik ki, biz azərbaycanlıyıq. Növbəti efirlərdə görüşmək ümidi ilə deyirik. Salamat qalın. Azərbaycan, bahar duyurdum Azərbaycan.